Dağlıq Qarabağ münaqişəsi ilə bağlı 30 ildir davam edən diplomatik danışıqlar nəticə vermədi. Azərbaycan döyüş meydanında haqqını geri aldı. Bunu Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu ilin yekunlarına dair çıxışında deyib. O bildirib ki, Türk milləti olaraq Azərbaycana dəstək veriblər. Azərbaycana sadəcə qardaş olaraq yox, haqlı olduğu üçün dəstək verdik deyə Türkiyə Xarici İşlər Nazirliyinin başçısı vurğulayıb. Nazir qeyd edib ki, bundan sonra da Türkiyənin Azərbaycana dəstəyi davam edəcək. Onun sözlərinə görə, Ermənistanın atəşkəsə rəyət edib Azərbaycan və digər qonşularının ərazi bütövlüyünə hörmət edərsə, əlaqələr normallaşa bilər. Nazir bildirib ki, bu normallaşmadan daha çox Ermənistan və onun xalqı yararlanacaq. Türk hərbiçilərinin Azərbaycanda olduğunu xatırladan Xarici İşlər Nazirliyinin başçısı Sotsiya səfəri zamanı Rusiyalı həmkarı Sergey Lavrovla Dağlıq Qarabağda atəşkəsə nəzarət üzrə Rusiya-Türkiyə birgə mərkəzini müzakirə etdiklərini vurğulayıb. Çavuşoğlu gələn il Türkiyə, Azərbaycan və Pakistan Xarici İşlər Nazirlərinin görüşünün keçiriləcəyini də diqqətə çatdırıb. Qeyd edib ki, Pakistanda baş tutacaq bu görüşün dəqiq tarixi müəyyənləşdirilir. Nazir 2020-ci ilin ən önəmli məsələsinin Dağlıq Qarabağ olduğunu vurğulayıb. Qeyd edib ki, Naxçıvan dəhlizinin açılması, köçkünlərin geri dönməsi və digər məsələlər nəzarətdədir. Mövlud Çavuşoğlu Dağlıq Qarabağla bağlı Rusiya ilə sıx təmasda olacaqlarını da dilə gətirib. Pandemiyaya baxmayaraq, Dağlıq Qarabağ, Suriya, Libya, Şimali Kipr və Şərqi Aralıq dənizi məsələsində oyunun önəmli bir hissəsi olduq. Çox önəmli qazanclar əldə etdik. Yeri gəldi, oyunu biz qurduq. Ölkəmizin əleyhinə olan oyunları biz pozduq.